Karantin günlərində nəvəsinə toy edən, ciddi qınaq obyektinə və siyasi gündəmə çevrilən kürəkəni qandallanaraq 15 gün həbs cəzası alan akademik Ramiz Mehdi, Əmianın prezidenti postundan istifa vermə barədə qərar verib. Əmiyadakı mənbələrdən bizim xəbər aza verilən məlumata görə istifa qərarının gələn həftə açıqlanacağı gözlənilir. Mənbə bildirir ki, istifa qərarının gələn həftəyə planlaşdırılması kürəkən İlham Əliyevin 15 günlük həbs cəzasının bitməsi ilə bağlıdır. Bunun bir dəfəlik Rusiyaya köçəcəyi barədə məlumatlar da var. Səslendirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağı hazırıq.